Reala baxırsınız. Pandemiya bir çox planları təxirə saldı. Təbii ki, idmanda da belə oldu. İl bitməmiş. Artıq biz bilirdik ki, təqvimdə olan yarışların əksəriyyəti təxirə salınıb. Əlbəttə ki, bu kütləvi yoluxmanın qarşısını alınması üçün atılan addım idi. Təbii ki, açıq havada olan idman yarışların bir neçə növdə keçirildi və burada da təbii ki, risk az idi. Amma qapalı zallarda keçirilməli olan yarışlar məlum səbəbdən artıq gələn baş tutacaq. Elə bu səbkidə mövzumuzu Azərbaycan Ruboxing Jitsu Federasiyasının prezidenti Sənan Ağakişiyev ilə davam etdirəcək. Sənan müəllim, xoş gəlmisiniz. Biz buna qədər, yəni pandemiyadan əvvəlki müddətdə elə bu yarışın da görüntülərini görürük əslində. Bir sıra yarışlar keçirildi. Azərbaycan çempionatı, ölkə və respublika səviyyəsində beynəlxalq səviyyədə yarışlar oldu. Daha sonra pandemiya müddətində təbii ki, qapalı zalda keçirilməli olan yarışlar idi, təxirə salındı. İlə yekun vururuq, bu il haqqında nə demək olar? Memar müəllim, ilk öncə mənə söz verdiyinizə görə dəvət etdiyiniz üçün sizə təşəkkürümü bildirirəm və Real televiziyasına. Və bildirmək istəyirəm ki, bu il bizim 2020-ci il təqvim planına əsasən Gənclər İdman Naziri tərəfindən qeydiyyata alınmış tədbirlər siyahısı geniş idi. Bu pandemiya səbəbindən bunların hamısını reallaşdırmaq bizə çətin oldu. Ancaq onu deyə bilərəm ki, axırıncı tədbirimiz Rusiyada biz Azərbaycanı təmsil elədik. Döyüş növlərinin çempionatı keçirildi. Fevralın 11-18 aralığında və eyni zamanda ondan sonra Azərbaycandakı bizim yarışımız sizin də kanalın iştirak elədiyi çəkilişdə olduğu 22-24 fevral Xocalı soyqırımına həsr olunmuş Avrasiya çempionatı idi və o tədbirdə bizim iştirakçı sayımız 350 idmançı iştirak elədi və bunun 100 nəfər idmançı xarici qonaqlar idi, 250 nəfər yerli idmançılar idi. Yəni ondan sonraki təqvim planındakı tədbirlərimizi təəssüf ki, keçirə bilmədik. Pandemiyanın səbəbindən və yəni risk olduğuna görə, amma açıq havada bir tədbir keçirdik. Düzdür, həmin effekti verməsə də, amma biz açıq havada da bir dənə tədbir keçirmişdik sentyabr ayında. Məlum olduğu kimi sonradan da artıq havalar soyudu, açıq havada da mümkün deyil artıq bu tədbirlər keçirmək. Bəli, mümkün olmadı və ondan sonraki yenə açıq havada bu soyuqla əlaqəli tədbirlərimizi keçirdə bilmədik. Sonradakı bu məlum böyük zəfərimiz oldu. Zəfərimizlə əlaqəli bu düşdü, müharibə, böyük vətən müharibəsi dediyimiz müharibə düşdü və onunla bağlı biz yarışlarımızı saxladıq və idmançılarımızın da böyük bir hissəsi müharibəyə, döyüşməyə yollandılar. Mən müharibə mövzusuna keçməmişdən əvvəl istəyirəm Ali Başkomandamız başda olmaqla Cənab İlham Əliyevi, Azərbaycan ordusunu, xalqımızı zəfər münasibəti ilə təbrik edəyəm və şəhidlərimizin valideynləri qarşısında baş əyək, onların qanı ilə bu qalibiyyət əldə olunmuşdur. Yeri gəlmişkən, elə mütəmadi biz idmançılarımızın da cəbhəyə yollanması haqqında xəbərlər verirdik. Sizin də federasiyadan, ümumiyyətlə, yekun siyahı hazırlanmışdı Gəncə və İdman Naziri tərəfindən ki, nə qədər idmançı qatılıb, nə qədər şəhid olub, nə qədər qazimiz var. Amma ayrılıqda sizin də federasiyadan iştirak edənlər var idi müharibədə. Bəli, bizim federasiyamız ümumiyyətlə idmançı sayı çox böyükdür. Ancaq bu dəqiqə onların hamısını tam dəqiqləşdirmə olmadığına görə, ilkin nəticələrə görə bizim idmançılarımızın, yəni klublar olaraq Gəncə idmançılarımızdan, Sabunçu idmançılarımızdan, Maçlıqa idman klubundan, ondan Zülfüqar Fight Club idmançılarımızdan, bunların idmançılarının böyük əksəriyyətimiz, idmançılarımız müharibədə iştirak edib, onların bəzilərindən yaralanıblar və eyni zamanda sağalaraq yenidən cəbhə bölgəsində qayıdanlar da var. Hal-hazırda öz əskərlik borclarını yerinə yetirən idmançılarımız da var. Bildiyim qədər elə sizin övladınız da hazırda. Əslində bizim planımız var idi o qazi olub gələndən sonra onu dəvət edək, amma hələ ki hərbi xidmətini davam etdirir. Bəli, bu idmançılarımız çoxdur, yəni istəyirəm ilk öncə onların adlarının bəzilərini çəkək. Buyur, əlbət. Yəni burada Hüseynov Fərmanı, Əhədov Əmrahın, Əhmədov İmaməli, Hüseynov Məmmədov Rəhim, Hüseynov İkram. Yəni bu idmançılarımızın hamısı cəbhənin ön xəttində döyüşüblər və bunlardan yaralanıb və müalicə alınaraq yenidən döyüşlərini davam etdirir. Eyni zamanda Ağakiyyə Səyyəf də onların içindədir. Eyni zamanda Respublikanın idman ustasıdır, Avropa dünya nəticələri var idmançılarımızın. Hal-hazırda da Xocavənd ərazisində
xidmətini davam elətdirir. Yəni əslində önəmli məqamdır. Əskərlərimizin özlərinin, yəni bu idmançı formalarının yüksək olması bu əlbəttə ki yaxın döyüşlərdə yaxın döyüşdə öz effektini verən amillərdən biridir. Nə dərəcədə ruh yüksəkliyi vardı? Bax o 44 günə qədər 27 sentyabr tarixinə qədər ruh yüksəkliyi nə dərəcədə idi? Ümumiyyətlə idmanda bizim vətənə sevgi məsələmiz nə cür aşılanırdı? Axı biz xatırlayırıq ermənilərə qarşı vuruş döyüşləri istənilən idman növündə. Biz necə başqa cür motivasiyanın hazırlaşırdıq o rəqiblərə qarşı? Bəli, Mehman müəllim, çox doğru buyurursunuz. Yəni bu yarışlarla bağlı biz onu da bildirmək istəyirəm ki, biz dünyanın bütün ölkələrində demək olar ki, Azərbaycanı təmsil eləmişik və hər zaman biz bu mənfur düşmənlərimizlə qabaq-qabağa gəlirdik və orada biz öz sözümüzü deyirdik. Amma yəni onun effekti o qədər olmurdu. Niyə ki, bizim torpaqlarımız işğal altındaydı və bizə başqa idmançılardan, başqa bir növ gözü kölgəli bir statusu ilə biz onlarla qalib gəlirdik. Amma tam ürəyimiz, necə deyərlər, sevinmirdi. Yəni biz onlara qayıdırlar ki, əgər belə güclüsünüzsə, siz torpaqlarınızı işğaldan azal ilə edin. Sonra bizlə qabaq-qabağa qarşı döyüşdə qalib gələndən sonra bu söhbətləri eləyərsiniz. Və biz çox sevinirik. Və biz hər bütün tədbirlərimizdə, yəqin sizin iştirak elədiyimiz tədbirlər də var ki, biz həmişə onu vurguluyurduq ki, bizim Azərbaycan ordumuz çox güclüdür, vaxt gələcək və bu biz qalibiyyət eləyəcəyik, zəfər qalib gələcəyik və onları həmişə ruhlandırırdıq biz idmançılarımızı ki, onların həmişə bu ruh yüksəkliyində qalsınlar, həmişə ona hazır olsunlar və o hazırlayırdıq onları. Yəni onların hər biri döyüşmək üçün can atırdılar və necə ki, indi hansı ki müharibə başladı və idmançılarımız orada özlərini çox yaxşı göstərdilər, yüksəkliyini göstərdilər və biz sevinirik ki, bizim federasiyanın idmançıları da, məşqçilərin də burada bir rolları böyükdür ki, bunların yetişdirilməsində əməkləri var, zəhmətləri var. Yəni, biz bunu həmişə hazırlayırdıq bunları. Siz eyni zamanda hüquq sahəsində çalışırsınız və hüquqi, belə deyək də, bilikləriniz var və mən istəyərdim ki, qısaca buna bir hüquqi tərəfində qiymət verək bu dövrdə. Biz Ermənistan üzərində tam qələbə qazandıq, amma digər tərəfdən mülki şəxslərimiz yaralandı, mülki şəxslər həlak oldu. Bir çox sahələrdə hüququmuzu tapdalamağa çalışdılar əslində. Bu, Cenevra Konvensiyasından üzvbəri sadalamaq olar. Buna necə qiymət vermək olar? Biz həm də əslində dəmir yumruğumuzla qazandıq, o danışıqlarla qazana bilmədiyimiz prosesi. Mən düşünürəm ki, müharibənin əsas möhtərəm prezidentimizin söylədiyi kimi əsas müharibə vaxtı bitib. İndi bundan sonraki prosesdə yəqin ki, dövlətimiz bu bizə dəyənmiş ziyanı, eyni zamanda bu hansı ki müharibə zonasına aid olmayan ərazilərimizin bombalanması, mülki şəxslərimizin həlak olması bu Ermənistan dövləti üçün böyük bir utancdır ki, yəni müharibə sahəsindən qırağa yəni dinç sakinlərə bomba yağdırmaq, mərmi yağdırmaq bu heç bir hüquq konvensiyasına sığmır, Cenevra konvensiyasına sığmır və düşünürəm ki, bizim dövlətimiz güclüdür, hüquqçularımız bunları hesablayacaqlar və lazımı olan dünya təzminat məsələsini qaldıracaqlar və Ermənistan dövlətinin bizim mülki insanlarımıza, mülki obyektlərimizə, şəxsi evlərə dəyən ziyanı hesablayacaqlar və onun dünya arenasında onun cavabını verəcəklər və Ermənistan dövləti məcbur olacaq ki, ən azından bu təzminatı ödəsin. Mən Qarabağ bu ilə Ağdamda olmaq nəsib oldu mənə, digər bölgələrdə də inşallah səfər edəcəyik. İşlə bağlı təbii ki, hələ indiki vəziyyətdə. Belə bir planlar var mı? Ümumiyyətlə, o ərazilər abadlaşdırılandan sonra yarışları orada keçirmək. Ümumiyyətlə, siz regional yarışlarınız da olur. Amma bizim artıq imkanımız var ki, o ərazilər təbii ki, minalardan təmizləndikdən sonra orada da yarışlar keçirmək üçün perspektivlər var. Bəli. Mən var, belə çox yerinə toxundunuz, dəqiq dediniz. Mən bildirmək istəyirəm ki, eyni zamanda biz federasiya olaraq həmişə əskərlərimizin, zabitlərimizin yanında olmuşuq və mən müharibə başlayanların iki dəfə olaraq cəbhə bölgəsində olmuşam. Yəni, orada biz olan zaman sizin çəkiliş qrupu az da oradaydı. İştirak edirlər və biz öz əlimizdən gəldiyi qədər yardım kampaniyasında iştirak elədik və cəbhə bölgəsində əskərlərimizin yanında olduq və hər zaman da yanında olmağa hazırıq və düşünürəm ki və belə bir arzum var ki 2023-2024-cü illərdə Allahın köməkliyinə Şuşada böyük bir təntənəli yarış qoyaq və Qarabağ yarışı keçirdək və dünya idmançılarını da xarici dövlətləri də bura dəvət edək. Belə bir fikrimiz, arzumuz var Allahın köməkliyinə. Yaxın gələcəklə bağlı planlardan istəyərim danışaq. 2021-ci ilin bir hissəsində hələ pandemiyadan yaşamağa
Məcburuq, çünki bilindiyi kimi peyvənd indi hal-hazırda effektiv bir peyvənd tapılıb, tətbiqinə başlanılıb, amma buna da bir vaxt lazımdır. Çünki söhbət Azərbaycanın deyil, dünya əhalisindən gedir. Və o bir peyvəndin bütün ölkələrə çatdırılması, etap-etap insanlara onun vurulması vaxt alacaq. Və mən istəyərdim, bilim, 2021-ci ilə bağlı planlarınız necədir? Ümumiyyətlə, İdman Nazirliyinə hansı təqdimi təqdim etmişsiniz? Bəli. Bildirmək istəyirəm ki, Ümumi müəllim, Gənclər və İdman Nazirliyinə biz təşəkkürümüzü də bildirmək yerinə düşər. Ona görə ki, bu bizim müharibədə iştirak edən idmançılarımızın, qazilərimizin hər biri ilə şəxsən maraqlanırlar, əllərindən gələn dəstəyi verirlər. Mən təşəkkürümü buradan fürsətdən istifadə edərək bildirmək istəyirəm. Və mən nikbin baxıram 2021-ci ilə. Gənclər İdman Nazirliyi bizdən 2021-ci ildə olacaq tədbirlərin siyasını bizdən istəmişdir. Biz də o tədbirlərin siyasını vermişik. Və fikirləşirəm ki, gələcəkdə Allahın köməkliyi ilə indi bu yanvar ayında bitəndən sonra düşünürəm ki, aprel ayında bizim Azərbaycan çempionatı qabaqdan gəlir. Sonra Ulu Öndərimiz Heydər Əliyevin xatirəsində böyük bir tədbirimiz var, yarışımız var. Ondan sonra Avropa Dünya Çempionatı gözlənilir. Və düşünürəm ki, mükmü baxaraq fikirləşirəm ki, bu 2021-ci ildə bunlar hamısını baş tutacaq və biz idmana qayıdacaq. Bu mövzuya nə üçün gəldim? Bizim möhtəşəm bir zəfərimiz var. Buna qədər biz xatirə turnirləri keçirdirdik, şəhidlərin xatirəsinə nəsr olunmuş. Təbii ki, bunlar davam edəcək. Bizim qəhrəmanlarımız var və bunların sayı daha da artdı. Artdı, bəli. Bununla yanaşı bir zəfər yarışı mı deyim, qələbə yarışı mı deyim, belə bir məsələn, 8 noyabrda keçmək planlarım. Mən düşünürəm ki, 2021-ci ildə dəqiq tarixini də deyə bilərəm ki, sentyabrın 24-26-sı təqvim planında biz bunu vermişik ki, 2-ci Qarabağ savaşına həsr olunmuş zəfər yarışı biz təqvim planına da qeydiyyat almışıq. Yəni, qeydiyyatdan da keçibdir. Mən düşünürəm ki, 2021-in sentyabrından inşallah o tədbirimiz baş tutacaq və bütün ora imkanımız qədər Qarabağ qazilərinin iştirakını təmin edək, şəhid olanlarımızın onların adını xatirəsində əbəlləşdirmək məqsədi ilə bu tədbirlərimiz düşünürəm ki, çox olacaq 2021-ci ildə. Biz həmişə söhbətimiz zamanı bu xatirə turnirlərinin beynəlxalq status alması üçün, elə bir dəsində hüquqi məsələdir, beynəlxalq status alması üçün təkliflər verməyə çalışırdıq kütlə informasiya vasitəri olaraq. Siz özünüz də bu məsələni qaldırmağa çalışırdınız ki, bu yarışların miqyasını böyüdək və xatirə turnirləri artıq sırf Qarabağ müharibəsində iştirak etmiş qəhrəmanlarımızın xatirə turnirlərinin beynəlxalq arenaya çıxması məsələsi. Təbii ki, bu qələbədən sonra mənə gəlir iki qat stimul olacaq belə yarışları tək ölkə daxilində yox, respublika miqyasında yox, heç olmasa regional miqyasda, beynəlxalq miqyasda bunu status almaq bir yarışdır. Bəli, mən düşünürəm ki, biz o baxımdan da işlərimiz həmişə olub. Milli qəhrəmanımız Mübariz İbrahimovun xatirəsində mütəmadi olaraq neçə illərdir biz o qəhrəmanımızın xatirəsini əbədləşdirmək üçün yarışlar keçirdirik, tədbirlər keçirdirik və burada həmişə də ən azından yaxın dövlətləri dəvət edirik. Var belə bir təcrübə artıq. Bəli, təcrübəmiz var. Pakistanın, Əfqanistan, Rusiyanın, Qazaxstanın, Özbəkistanın, İranın idmançıları həmişə mütəmadi iştirak edirlər və düşünürəm ki, bunu daha da genişləndirmək olacaq inşallah. Yəni, bizim elə bir ki, qüvvəmiz 1-2 artıbdır indi. Yəni, ona görə ki, indi daha ürəklə Qarabağ Azərbaycandır sözünü biz cümləsində deyə bilirik. Xaricdə də bütün hamıya da göstərdik ki, bizim gücümüz nəyə qadirdir. Bizim Azərbaycanımızın, möhtərəm prezidentimizin dediyi kimi dəmir yumruğu o qədər güclüdür ki, istənilən an Azərbaycana kəm baxan istənilən düşmənin başını əzməyə qadirik. Düşünürəm ki, tədbirlərimiz də bu yöndə olacaq və daha da ərazisi genişlənəcək və şəhidlərimizi unutmayacaq, yəni onların adını əbədəşdirəcəyik. Bir məsələ də əslində bizi bu pandemiya başlayandan bəri narahat edir. Söhbət idmançıların idman formasının nə səviyyədə olmasından gedir. Məlum məsələdir ki, yarışlar yoxdur. Məlum məsələdir ki, məşqlərin qapalı zalların fəaliyyəti məhdudlaşdırılıb. Məşqləri etmək çətindir. İndiki zəmanda yalnız fərdi məşqlərlə idmançılar kifayətlənir. Yəni, narahat deyilsinizmi ki, idmançıların bir az formadan uzaq düşərlər, bir balaca məşqdən, əlbəttə ki, məşq kasatlığı hiss oluna bilər. Bəli, düşünürəm ki, doğru yerə vurğu yapdınız, Memo müəllim. Düşünürəm ki, həqiqətən də bu idmançılarımıza təsir eləyib. Amma açıq hava məkanları icazə verildiyindən, açıq havada biz bunu haradasa kompensasiya eləməyə çalışırdıq. Nə qədər imkanımız daxilində imkan var idisə, fərdi şəkildə idmançılarımızı, yığma komandanın üzvlərini ən azından formada saxlamaq üçün biz bu açıq hava məkanlarından istifadə edirdik. Düzdür, həmin o effekti verməsə də, mən düşünürəm ki, bu pandemiya sona erəndən sonra, sona yaxınlaşandan sonra biz bunu daha iki qat həvəslə, güclə
məşq edəcəyik, məşqlərimizi intensivləşdirəcəyik və o itirdiyimiz o ki güc qüvvə vardı ki bu bir il ərzində pandemiyanı demək olar ki biz onu yenidən bərpa eləyəcəyik. Yəni buna bir stimul var ki biz onu bərpa eləyəcəyik. O vaxtı kompensasiya eləyəcəyik. Digər tərəfdən bilirik ki yəni artıq təqvim yəni ilin əvvəlindən başlayır. Biz apreldən başlayacağıq həmdəki məşqlərə və o itirilmiş vaxtın bərpasını söhbət gedir. Olimpiada bir il təxirə salındı bilindiyi kimi və Juboxing-in bu proqrama salınması üçün bir cəhdlər var idi. Bəli. Perspektivdə o planlar gözə dəyirmi? Ya təbii ki bu olimpiyada yox, növbəti olimpiyalarda. Mən düşünürəm ki eyni zamanda bildirmək istəyirəm ki dünya Juboxing Federasiyasının prezidenti eyni zamanda İtaliyalı bizim Gilberto Paçulla eyni zamanda İtaliya Olimpiya Komitəsinin vitse prezidentlərindən biridir və onun böyük bir bu iş yöndə böyük bir əməyi zəhməti var və o Dünya Olimpiya Komitəsinə bu barədə müraciət edib və onlar gələcək illər ərzində buna baxılmasına qərar verəcəklərini bildiriblər və istəyirlər ki ən azından bunun gələcək olimpiyadada bunları ən azından bir sınaq kimi bu döyüşlərdən bir iki dənəsini istifadə eləyək. Bizim qaydalarımız 5 qaydamız var. Ən azından ondan bir iki qaydalarımızdan biri orada göstərilsin və ən azından dünya ictimaiyyətinin bu barədə bir fikri yaransın. Bizdə populyar olan qaydalar hansıdır? Onlar əsas bizdə populyar olan qaydalarımızdan biri Juboxing Jitsu-dur. Geniş yayılıb və Ju Wrestling qaydamızdır. Eyni zamanda Ju Kick qaydamızdır ki, burada əsasən ayaqlarla işləmələrə üstünlük verilir. Mən düşünürəm ki, bu növlər dünya olimpiya oyunlarında yer ala bilər. Ona görə ki, orada yəni çox zərbələr, çox güclü zərbələr yoxdur. Sifətə zərbə, o demək olar ki, ayaq zərbələrindən söhbət edirəm. Bəli. Ona görə orada mən düşünürəm ki, bu qaydalarımızı orada istifadə eləmək olar. Yəni potensial olar. Potensial olar. Potensial olaraq düşünsək, yəni bu güclü 10-luqda varıqmı biz? Yəni dünya ölkələri götürək. Bəli, bəli. Mən düşünürəm ki 10-luqda və 10-luqdan da demək olar ki 3-lükdə, 4-lükdə varıq. Yəni Azərbaycan olaraq, yəni keçirdiyimiz tədbirləri və iştirak elədiyimiz tədbirlərdə bizim medal sayımız ən azından fevral ayında biz Rusiyada keçirdiyimiz, getdiyimiz döyüşdə bizim 20 idmançımız 5 qayda üzrə yer tutublar, nəticə gətiriblər, Azərbaycandan medallarla qayıdıblar. Ona baxaraq demək olar ki, Azərbaycan demək olar ki, ilk üçlükdə, dördlükdə yer alır. Əgər bu yarış, bu baş tutsa olimpiyada proqramı daxil olur, o zaman potensial olaraq medallarımız olacaq. Sənəm, mən təşəkkür edirəm, minnətdaram. Mən inanıram ki, növbəti il idman yarış təqvimi daha zəngin və fasiləsiz olacaq. Yenə də həmişək kimi medallarla bizi sevindirəcəksiniz. Çox sağ olun, İmam müəllim. Təşəkkür edirəm məni dəvət elədiyinizə görə. Təşəkkür edirəm. Pandemiya bu illik planlarımızı təxirə saldı, amma gələn il bunun əvəzini iki qat çıxmalıyıq. Təqvim də sıx olacaq və bu sıx təqvimdən alnı açıq, uzaq, himnimizi eşidərək fəxri kürsüdə qarşılamaq, keçirmək və başa vurmaq ümidi ilə. Hələlik.